Hörmətli izləyicilər, hər vaxt xeyir olsun. Sizə Xırdalanda hündür quru bir ərazidə, Avparka yaxın, Xəzinə Şadlıq Sarayına bir 300 metr məsafədə, Avparka da yaxın bir ərazidə. Belə bir paket kupçalıdır. Torpağın da evində kupçası var. Bax belə 2 mərtəbəli, həyətinə də belə bir maşın daxil olası 4 otaqlı bir həyət evimizdir. Çıxıb satışa, bura zirzəmisinə bax belə girişli qoyulub. Kürsülüdür, kombi xətləri bura quraşdırılıb. 4 otaqlıdır. Birinci mərtəbədə burada pləkanın altıdır, kladovka yığılıb, burada da əlavə yeri var. Birinci mərtəbənin sanuzel hissəsidir. Burada geniş kvadratda bir mətbəxdir. Qoşa daşla tikilib. Bu da birinci mərtəbədə bir qonaq otağı. Yuxarı mərtəbədə də əlavə 3 yataq otağıdır, bir sanuzel hissəsi. Yuxarı mərtəbənin sanuzel hissəsidir. Burada bir yataq otağı. İkinci bir yataq otağı. Bu yataq otağından balkona çıxış var. Burada da üçüncü bir yataq otağı. Hörmətli izləyicilər, həyət evimizdir Xırdalanda. Avparka yaxın bir ərazidə 2 mərtəbəli, 4 otaqlı, həyətinə maşın daxil olası bir həyət evimizdir. Sənəd paket kupçadır. Qiymət 93 min manat. Real müştərilər, buyurun zəng vurun. Diqqətinizə görə çox sağ olun.